World Net Summit bugünkü beynəlxalq online konferansında Səlcuq Bayraqdar çıxış edəcək. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı və FA International Trade Events MMC-nin birgə təşkilatçılığı ilə Innovec, İnnovasiya Həftəsi 2020 çərçivəsində keçirilən World Net Summit beynəlxalq online konferansı bugün də davam edəcək. Bugün tədbirdə Baykar Makina Şirkətinin texniki direktoru Səlcuq Bayraqdar yüksək texnologiyalar və innovasiyalar haqqında çıxış edəcək. O çıxışında startup ekosisteminin, o cümlədən hərbi milli sənaye hərəkatının inkişafında dronların əhəmiyyətli rolundan bəhs edəcək. Xatırladaq ki, ölkəmizdə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin təşkilatçılığı ilə 2018-ci ildən keçirilən Beynəlxalq Innovec, İnnovasiya Həftəsi çərçivəsində yüksək texnologiyalar, innovasiyalar sahəsində ən son yeniliklərin əks olunduğu konferans, forum və sərgilər təşkil olunur. Həyata keçirilən tədbirlər nəticəsində ölkəmizdə innovasiya ekosistemi inkişaf edir.